Almanya'nın Berlin şəhərində Azərbaycan Mədəniyyət Mərkəzində türkoloq alim Nəsim İşunaz, Qafqaz regionunun tədqiqatçısı Mikhail Reinhard Hessinin Şuşanın İrsi kitabı təqdim edildi. Azərbaycanın mədəniyyət paytaxtı Şuşanın tarixi və inkişaf yolundan bəhs edən kitabın təqdimat mərasimində Azərbaycanın Almanya'daki fövqəladə və səlahiyyətli səfiri Nəsimi Ağayev, Azərbaycan Respublikası Diasporla İş Üzrə Dövlət Komitəsinin sədri Fuad Muradov, Berlin, Stuttgart, Köln şəhərlərində yaşayan Azərbaycan və Türk icmasının təmsilçiləri, yerli ictimaiyyətin nümayəndələri və Alman alimləri iştirak etdilər. Azərbaycanın Almanyadakı səfiri Nəsimi Ağayev Şuşa haqqında yazılmış bu kitabın Avropada Şuşanın tarixi və mədəni irsi haqqında yüksək səviyyədə yazılmış ilk nəşr olduğunu bildirdi. Səfirin sözlərinə görə bu kitab Azərbaycan tarixinin və mədəniyyətinin Avropada öyrənilməsində çox böyük rol oynayacaq. Diasporla İş Üzrə Dövlət Komitəsinin sədri Fuad Muradov alimin İngilis və Alman dillərində nəşr olunan kitabında əsaslandırılmış, təksib olunmaz tarixi faktların və elmi fikirlərin yer aldığını vurguladı. Komitə sədri qeyd etdi ki, bu kitablar Avropa cəmiyyətinin Azərbaycan həqiqətləri haqqında məlumatlandırılmasında çox ciddi rol oynayır. Daha sonra təqdimat mərasimində müəllif kitabın yaranma ideyasından danışaraq, əsas məqsədinin Qarabağın və Şuşanın Azərbaycan ədəbiyyatında və mədəniyyət tarixində zəngin irsini oxucuların diqqətinə çatdırmaq olduğunu dedi. Çünki mənə görə Şuşa da heç görülməmiş dəyişikliklər olub. Yəni, mimari də olsun, arxitektur, sənət də filan filan. Bunun nəticələrini görmək üçün vaxt lazım. Demək ki, mən hal-hazırda, yəni Şuşan 4 il əvvəlinə qədər olmuş vəziyyətini həyalımda canlandırmışam. İndi dəyişdim. Mən indi başqa layihələrdə işləyirəm. Mən üçün bir elm adamı ya da bir ədəbiyyat şunası kimi biz daha çox daha uzun vaxtlara baxırıq. Çünki yəni 1-2 ildə, 3 ildə bir ədəbiyyat tərzinin dəyişməsi imkansız. Ona görə mən gözləyirəm ki, necə olacaq Şuşa. Amma mən ümid varam ki, Şuşa artıq çox böyük əhəmiyyət kəsb edir Azərbaycanda, Azərbaycan mədəniyyətində və mən artıq görürüm, bilirim onsuz da Şuşa haqqında yazılan kitablar çoxalır, şeylər çoxalır və bu mövzu mənim üçün əslində çox vacib bir mövzu kimi qalacaq və əslində ayrı bir mövzu kimi araşdırmaya layiq olan bir mövzudur. Azərbaycan Prezidenti İlham Əliyevin tapşırığına əsasən, Diasporla İş Üzrə Dövlət Komitəsi Azərbaycan həqiqətlərinin dünyada geniş yayılması işini davam etdirir və bu baxımdan Azərbaycan tarixini olduğu kimi əks etdirən Şuşanın İrsi, Azərbaycan Mədəniyyət Paytaxtının Tarixi və İnkişaf Yolu kitabının müxtəlif ölkələrdə təqdimatlarının keçirilməsini planlaşdırır. Xatirə Sərdar qızı, Realın Avropa Bürosu.